Dövlət Gömrük Komitəsinin Cənub Ərazi Baş Gömrük İdarəsinin Mobil Gömrük Şöbəsinin rəis müavini intihar edib. APA TV xəbər verir ki, hadisə Astara rayonu, Rüdəkənar kəndində qeydə alınıb. Oradakı rayədə yaşayan 36 yaşlı Əli Cahangirli özünü asaraq öldürüb. Baş prokurorluğun mətbuat xidmətindən APA-ya bildirilib ki, Dövlət Gömrük Komitəsinin Cənub Ərazi Baş Gömrük İdarəsinin Mobil Gömrük Şöbəsinin rəis müavini Əli Cahangirlinin intiharı faktı araşdırılır.